Sesini çıxartmayan məzunlar mı daha onu haqqını yiyirlər? İki ildir siz süründürürsünüz, əmək haqqını vermirsiniz. Bu qədər insanların cibinə girirlər, oğururlar. O adam özünü intihar eləmək istəyir. Özünü asmaq istəyir. İntihar etsə, onun birbaşa səbəbkarı Sosial Müdafiə Nazirliyidir. Son olayla bağlı danışmaq istəyirəm. Sosial Müdafiə Nazirliyinin önündə baş verən olayla bağlı. Təxminən 2 ay bundan öncə səhər-səhər mənə zəng elədilər ki, Sosial Müdafiə Nazirinin qarşısında qazilərimiz gedib, həmçində bizim gənc qazilər istimai bir neçə üzvlər var. Mən getdim ora, gördüm artıq qazilərimizi nazirin qəbul şöbəsindən qəbul ediblər və orada nazirin əməkdaşları ilə qazilərimiz arasında müəyyən konflikt var idi və mübahisələr yaranmışdı. Nazirin əməkdaşları həmçində Əmək və Sosial Müdafiə Nazirinin Sosial Təminat Şöbəsinin rəhbəri Babək Hüseynov məndən xahiş elədi ki, qazilərimizi sakitləşdirin və qazilərimizin deməli, siyahısını tutaq və onların probleminin həlli istiqamətində işlər görək. Deməli, təxminən biz burada 50-yə yaxın qazi var idi. Orada biz siyahını tutduq və biz siyahını deməli, bir kopyasını deməli, təqdim etdim Sosial Müdafiə Nazirinin əməkdaşlarına. Və mən qazilərimizi sakitləşdirdim. Onlar da mənə qazilərimizin yanında söz verdilər ki, bu problem öz həllini tapacaq. Və mən də öhdəlik götürdüm ki, bu problemləri inşallah həllini tapacaq bir əməkdaşlıq eləməklə. Təxminən 15 gün keçəndən sonra mən yenidən Sosial Müdafiə Nazirliyinə müraciət elədim və müraciət elədim ki, qazilərimizin deməli, müraciətlərinin bir neçəsinə baxılıb, böyük bir əksəriyyəti qalmaqda davam edir. Və narazı olan qazilərimiz yenidən öz narazılıqlarını bildirdi. Və mən yenə siyahı tutdum, deməli, pardon, təqdim elədim Sosial Müdafiə Nazirliyinə. Ki, bu qazilərimizin ümumiyyətcə yəni, problemləri həllini tapır. Deməli, niyə bu siyahı azdır? Orada bir neçə qazilərimiz var ki, əlinə imtina gəlmişdi və ağırlaşma sənədləri yox idi. Onlar ağırlaşma sənədləri üçün müalicə məsələsində yatmalı oldu. Və üstündən təxminən 15 gün keçəndən sonra yenə də köhnə adət edənlərinə sadiq qalaraq bir neçə şəxsə baxdılar. Böyük bir əksəriyyət şəxs yenə də cavabsız qaldı, bir canə yanaşıldı. Və mən belə bu olduğu halda yenidən 4 vərəqdən ibarət müraciət deməli və problemlərlə bağlı Sosial Müdafiə Nazirliyinə görüşdüm və adət şəxslərə bu siyahını təqdim etdim. Və son olaraq da deməli WhatsApp üzərindən Sosial Müdafiə Nazirinin müavinləri Anar Kərimov, Anar Bayramov, deməli Dövlət Tibbi Sosial Ekspertlər Yaptırıcı Mərkəzinin rəhbəri Anar Bayramovdan əlaqə yaratmağa çalışdım. Lakin məni SMS-lərimi oxudular və blokatdılar. Və daha sonra mən oranın nazirinin şöbə rəhbərinə danışdım ki, qazilərimiz narahatdır və bu narahatçılıqlarını bildirirlər. Onlar da dedilər ki, yəni yenə orada mənə bir məsələni vurğuladılar ki, iyul ayının birində problemlər həllini tapacaq. Mən də onlara qanunla, qanunvericidən kənara çıxmayaraq, onlara izah elədim və tələb elədim ki, bu problemlər öz həllini tapsın. Çünki o deməli, Sosial Müdafiə Nazirliyinə gələnlərin içərisində polkovnik leytenant, mayor, kapitan, baş leytenant, gizir, çavuş, əskər, hər bir deməli, vəzifəli, rütbəli şəxslər var idi. Və mən onların da şəhərdəmələrini, onların ağırlaşma diagnozlarını da göstərib təqdim elədim ki, bunlar deməli, Nazirlər Kabinetinin 30 dekabr 413 ömrə qərarında hansı ki 50 meyarın təyin olunma qanununda öz əksini tapır ki, onlara siz 50 təyinata aparasınız. Lakin onlar bildirlər ki, yox, biz iyul ayının birini gözləyirik. Belə olan halda qazilər və mənə bildirdilər ki, sən öhdəlik götürmüsən, niyə problem həllini tapır? Səhər deməli, saat təxminən 10 radiyalardı, mənə zəng elədilər ki, biz gəlmişik nazirliyə, necə ki, öhdəlik götürmüşdün, gəl bu problem həllini tapsın. Çünki mən cavabdehlik daşıyıram burada, həm də həm bir öhdəlik götürən şəxs kimi, həm də bir gənc qazilər istimai birinin sədri olaraq. Və mən getdim oraya, gəlir yenə orada deməli, nazirin əməkdaşları düşdülər. İndi o videoda deyirlər ki, nazir müavini düşüb, yəni ağ yalandı, nazir müavini düşmür. Sadəcə olaraq həmən adamlar, həmən üzvlər düşdülər bizə
Yine dediler ki, bunları sakitleştir, öz həllini tapacağız problemi. Ben de dedim ki, siz bununla məni qazilərlə üzüye qoyursunuz. Ve orada qazilərlə benim aramda nazirin içerisinde kamera var, özleri açıp bakabilirler ki, qazilərlə bizim aramızda orada konflikt olup, hatta dava vəziyyətinə gəlib çıxıb ki, sen niye vaxtında ötəli götürürdün? Ve demeli, bizim bir qazimiz, Hacı Qabulu olan qazimizin halı pisləşir, üçüncü qrup qazimizin halı pisləşir, onu nazirin əməkdaşları götürür sarı nazirin deməli binasına, izbati binasına. Biz ambulansa zəng edirik və ambulans gəlir, qazilərimizin maşında nazirin qabağında olduğuna görə ambulans yəni deməli qıraqda saxlayıb gələnə qədər vaxt oldu da, indi 500 dəqiqə. Ona kimdə biz qapını döydük ki, qazilərimizə ki, bu qapı açılsın da, açılsın, həm ambulans girsin, həm bilək ki, bizim qazimizin vəziyyəti hansı bir vəziyyətdir. Çünki onu əslində ürəyi sıxılan adamın, ürəyi gidən adamı havaya çıxartmaz. Onlar nazirin inzibati binasına salırlar. Orada videoda görürsünüz ki, qazilərimiz deyir ki, qapını açsın, qapını açmırlar. Və məlumat üçün bildirirəm ki, o qapıları deməli, Daxili İşlər Nazirinin əməkdaşları Sosial Müdafiə Nazirinin rəhbər şəxslərin təkidi ilə bağlamışdılar. Onlara komandanı tapşırığı əməkdaşlar vermişdilər. Həmən gün qapının bağlamanın səbəbkarları Sosial Müdafiə Nazirinin rəhbər şəxsləri olmuş. Hansı ki mən deyirəm ora düşmüşdü müəyyən şöbə rəhbərləri onların tapşırığı ilə bağlamışdı. Və onu da bildirəm ki həmən günü bizim Daxili İşlər Nazirinin əməkdaşlarla heç bir konfliktimiz olmayıb, heç bir qarşıdurmamız olmayıb, orada bizim narazılığımız olmayıb. Məsələn Daxili İşlər Nazirinin əməkdaşları tərəfindən bizim qazilərə kobud münasibət göstərilməyib. Ümumiyyətcə məsələyə müdaxilə eləməyiblər. Və qapı qırılandan sonra bizim qazilərimizin orada bir neçəsinin ürəyi getdi. Onların deməli halı pisləşdi və hətta mən orada bir hala şahidəm ki, indi ola bilər ki bu kadrda məni qınaya da bilərlər. Bizim polislərimiz orada ağladı da qazi. Çünki qazimizin halı çox pis idi. Dərman artıq 6-7 dənə qazimizin vəziyyəti pisləşmişdi orada. Həm həkimlərimiz 2 nəfərdən ibarət idi, çatdıra bilmirdilər. Dərman qazimizin orada dili deməli qatlandı. Polis əməkdaşı qaçı gətirdi onu açdı. Orada ağladı, mən onun gözümü şahidiyəm ki. Yəni orada bəli polis əməkdaşı o qucaqlayanın yanındakı bir nəfər şəxs var, videoda düşür o qardaş. O ağladı ki orada bu yəni ölə bilərdi. Hər an ölə bilərdi. Çünki dili qatlanmışdı, ağzını aça bilmirdik. Və bir məsələni də vurğulamaq istəyirəm ki, qapını qıran qazilərimizdən biri Verdiyev Elçin təxminən 7-8 ay bundan öncə Hövsan qəsəbəsindən bizdə kənd sakinləri bizim nömrəmiz tapsı zəng eləmişdilər bizə. Bizə zəng elə bildirdilər ki, burada hərbi hissənin ərazisində təkərlər yığılan yerlər var. Təkər elə bil avtomobillərinin köhnəlmiş təkərlərini yığıblar ora. Orada bir nəfər qazimiz özünə evcik qurub, mən onun şəkili də təqdim edirəm sizə. Orada özünə evcik qurub, balaca bir yer, orada ədyazad götürüb, orada yatır. Və biz qazilərlə dərhal getdik ora və bu qazimiz oradan bir tutduq, gətirdik onu, müalicə məsələsində yerləşdirdik. Və müalicə məsələsindən çıxandan sonra biz ona kirayədə ev tutduq. Deməli, biz bir neçə gündən sonra eşitdik ki, yenidən qazimizin deməli, halı pisləşib, tutmaları tutub çıxıb gedib, həmən o təkərlər qaldı, təkərin içində qaldığı yerə. Və biz yenidən getdik o qazimizi gətirdik. Bəzən bu televiziya kanalları, xəbər portalları, saytları aksiya edirsiniz kimi, yəni itham edir. Biz aksiya eləmək fikrində düşüncəmizdə də yoxdur. Sadəcə olaraq, yenə deyirəm, 3 ay bundan qabaq o qazilərimizin qarşısını almağında səbəbkarlar mən olmuşam, xahiş eləmişəm ki, səbirli olsunlar. Yəni bildiyimiz kimi bizim o etiraz, yəni əlinlə bağlı problemi olan bir nəfər qazimiz var idi. Rayonu yadımdan çıxdı, üzr istəyirəm. Əli sahib adında bir qazimiz. Sonra Şamaxıdan bir nəfər qazimiz intihar elədilər. Onların vətanlığının verilməməyinlə bağlı, əlinin verilməməyinlə bağlı intihar elədilər. Və biz buna göz yuma bilmərik və biz bunu bu insanlarla ələ verib bunların intiharına necə deyirlər, şərik ola bilmərik. Qazilərimizin oraya getməyinin birbaşa səbəbkarı əlillik təyinatından bağlı, sığorta ilə bağlı, diqqət qayğı ilə bağlı. Hansı ki, deyirik Sosial Müdafiə Nazirinin nəzdində müalicə məsələləri var. Müalicə məsələlərində qazilərimiz gedir diqqət qayğı görə bilmir. Hətta onların qidalanması çox bərbat vəziyyətdədir. Neçə dəfə onunla bağlı qazilərimizə etiraz edib. Ya bu qazilərimizə bu qidanı verməsinlər,
qazilərimizin hər hansısa bir məvacib versinlər ki, o məvaciblərin özləri o qidanasını təminləsinlər. Və reabilitasiya vasitələrində işləyirik ki, kim orada tələb edir haqqını, kim orada haqqı tələb edir ki, gətirin görək gündəlik qidada, gündəlik müalicədə hansı prosedurdan keçməliyik, hansı diqqət qayğı olmalı, hansı qayğıdan yararlanmalıyıq. O tələb edən insanlara tez orada diqqət qayğı göstərirlər. Səsini çıxartmayan, məzlumların onu haqqını yiyirlər. Ən çox da orada gələn problemlərin səbəbkarları birbaşa Sahil Babayev olmaq, Babayevdirsə, ikinci səbəbkar Anar Bayramovdur. Dövlət, tibbi, sosial ekspresiya, reabilitasiya mərkəzi. Adam getib yasamalda oturub yuxarıdan aşağı millətə baxır. Hansısa plazada 4-cü mərtəbə səhv eləmişsə oturub orada. Adamın nə qəbuluna düşmək olmur. Adamın nə məktuba cavab vermir. Nə müavin nə qəbuluna düşmək olmur. Köməkçisini köməkçisi qəbul edir, deyir Anar Bayramov hal-hazırda toplantıdadır. Və biz bütün sosial şəbəkələrdə baxırıq ki, görək hansı dövlət tədbiri olur, hansı bir qapalı və ya açıq tədbirlər var. Heç bir açıq qapalı tədbir olmuyor. Bu adam hardadır? Ümumiyyətlə adam yəni narazı qazilərin qabağına çıxmaq insanlardan biri və birincisi Anar Bayramovdur. Niyə adam niyə çıxıb qəbul etmir? Biz orada müsahibə veririk. Hansı ki biz müsahibə veririk ki bu problemlər həllini tapsın, diqqət qayğı göstərilsin. Yenə bayaq təkrarladığım kimi süründürməçilik olmasın, yuxarıdan aşağı baxılmasın, təhqir edilməsin. Yəni bəzən deyirlər ki, təhqiri hansı sözlərdən ifadə edir? Təhqir ilə süründürməçilikdir, zülüm eləməkdir. Müsahibə veririk, görürük ki, yenə eyni adamlar bizi vaxtilə baş alladan adamlar düşüblər aşağı, bizi deyirlər ki, bu məsələnin həllini biz həll eləyəcəyik. Və bu zaman Sosial Müdafiə Nazirinin bir iki nəfər əməkdaşı orada arxada replika tutuluyor ki, siz güya buraya gəlməklə problem həll olacaq mı? Və orada müəyyən mimikalar göstərirlər. Və o həmən zaman bizim qazimizin biri, deməli Hacı Qabulun rayonundan qazi Qadir Zəfərlimizə Zeynallıdır. Bu dəqiqə maşlağıda intihardan yatır. Baxın, o adam özünü intihar eləmək istəyir. Özünü asmaq istəyir. İki gün bundan qabaq bizim qazilər gedib ora. Həkimlərə xahiş ediblər. Adam özünü intihar eləyir, öldürmək istəyir. Dərman çıxıb kifayət qədər mən ölüm, özünü asmaq istəyirmiş. Nəyə görə? Sosial Müdafiə Nazirinin elədiyi haqsızlığa görə. Və özündən asılı deyil, halı pisləşir qazimizin. Ondan sonra qazimizi keçirlər nazirlik binasında və həkim ambulans gəlib ona xidmət göstərməyə qapı bağlanır. Yenə deyirəm, orada qapını bağlayan polis olsa da onu bağladan Sosial Müdafiə Nazirinin əməkdaşlarıdır. Yəni qapının qırılma məsələsi səbəbkarı birbaşa Sosial Müdafiə Nazirinin əməkdaşlarıdır. Saat 11 radələrində dövlətin qapısı, dövlətin bir qurumunun qapısı vətəndaşın üzünə bağlı ola bilməz. Xüsusilə də vətəndaş, xalqın həssas təbəqəsi olan şəhid ailəsinin qazisinin üzünə bağlı, qapı bağlı ola bilməz. Və o qapının qırılma səbəbkarı da yenə təkrarlayıram Sosial Müdafiə Naziriydi. Və o qapını götürsək ki, o qapını qıran şəxslər ağır yaralı qazilərimizdir. Adama sual verirlər. Orada mən sual verirəm Sosial Müdafiə Naziri şəxsən Sahil Babayev və onun yandaşlarına. Nə qədər orada məsələn deyək ki, ziyan vurub bizim qazilərimiz. Deyək ki, 150 manat qapı hesablayaq, bir kompüterdə 300 manatdan, 400 manatdan hesablayaq. Maksimum mən 1000 manat deyək ki, bizim qazilərimiz orada ziyan vurub. Və yaxşı ora gələn o onlarla, yüzlərlə qaziləri iki ildir siz süründürürsünüz, əmək haqqını vermirsiniz. Bax, xalqın bir məsələ bilmədiyi bir məsələ var. Elə bilirlər ki, qazilərimiz yaralandığı gündən 50 təyin olunur. Xeyr, Sosial Müdafiə Naziri bir yırtıcı bir sistem yaradıb, zəfər alt sistemi. Qazilərimiz əyəni kəmsədən keçir, həmən günü ona deyək ki, 50 təyinatı verirlər. Deyək ki, adam fevral ayının onu 50 təyinatı olunub. Zəfər alt sisteminə martın biri vurulur. Yerdə qalan 20 gün məvacibini ala bilmir. Nəinki 2 il məvacibini ala bilmir. Bu qədər insanların cibinə girirlər, uğurlurlar. Həmən pullardan alsınlar o kompüterləri. Həmən pullardan bütün qazilərimizə belə çıxmasın. 50 də verə bilərlər. O, üzr istəyirəm, evini də düzəltdirə bilərlər, kompüter də ala bilərlər. Mən şəkildə qınıram o sözləri deyəndə ki, bəli, mən də etiraz edirəm ki, o olmamalıydı. Mən də narazılığını bildirəm ki, o kompüter havadanı da sındırılmamalıydı, o qapı sındırılmamalıydı. O qapının pulları neftin yox, bizim xalqın boğazından kəsilib, necə deyirlər, təmir edilir o avadanıqlar, o müasir tipli avadanıqlar edilməməlidir. Bu günə qədər bizim orada olan qazilərin heç birinə hüquq mühafizə orqanları nə zəng eləməyib, nə də ki o məsələ ilə bağlı nəsə bir narahatçılıq, bəli, heç bir narahatçılıq olmayıb, araşdırma olmayıb, yəni heç bir araşdırma yoxdur. Deməli, o qapı qırılıb içəri daxil olunan sonra
polis əməkdaşı qazimizi qucaqlayır. Yəni orada da yəqin ki videoda görürsünüz ki səbirli ol, sakitləş. Bəli. Ondan sonra qazimizin halı pisləşir və həmən pisləşəndən sonra qazimizi elə bil götürürük, yerləşdirir orada divan var, divanın üzərinə. Yəni elə bir səhnə olmuşdu. Yəni orada bir qardaşlıq kimi göstərmək. Çünki pis nətər elə səbrin, təmkinin tükəndiyi bir vaxtda polisin elə bir addım atmağı alqışa layiqdir və təqdirə layiqdir, biz onu alqışlayırıq. Və onun orada dediyi sözlər də yəqin ki canlı efirdə gedir ki, qardaşım səbirli ol, təmkinli ol, hər şey yaxşı olacaq. Və mən də yenə də xatırladım ki, o qazimiz yəni çox ciddi psixoloji travmalanmış bir qazimizdir. Deməli orada halı pisləşən qazilərimizdən bir neçəsi müalicə məsələsindədir. Həmçində onlardan biri deməli Seynallı Qadir olmalı, Hacı Qabul rayon qeydiyyatı. Deməli sonra bizim Elçin qardaşımızdır. Sonra deməli Verdiyev Elçin qardaşdır. Sonra digər bir deməli Yasamal rayon qeydiyyatı Qadir adında qazimizdir odur. Müalicə məsələsində müalicələr davam elətdirilir. Deməli hələ ki bir yaxşılığa doğru nəticə yoxdur. Zeynallı ən çox da ağır olan insanlardan biri hazırda Maştağada psixiatr dispanser mərkəzində müalicədə olan Zeynallı Qadir qardaşımızdır. O özünü intihar eləməyə cəhd edir və əgər mən buradan bəyan edirəm, intihar etsə onun birbaşa səbəbkarı Sosial Müdafiə Nazirliyidir. Bunu mən açıq deyirəm və bu sözümün arxasında dururam və o qazimiz çox pis vəziyyətdədir. Mən adiyyatı qurumlara, Səhiyyə Nazirinə, Dövlət Sosial Müdafiə Naziri tabiəsində olan müalicə məsələlərinə, rəhbərlərinə xahiş edirəm və tələb edirəm ki, o qazimizi nəzətə götürsünlər. Qazimiz hər an özünü intihar edə bilər. Deyir, Sosial Müdafiə Naziri deyir ki, biz onları qəbullədik, dinlədik. Də qəbul eləmək, dinləmək lazımdır. Bu, mən sizə təqdim eləmişim. Bu vərəqələrdə onların hər biri öz əksini tapır, hər biri. Yəni, məktublar zaman-zaman biz təqdim eləmişik. Orada düzdür, digər qazilərimiz də var idi. Məsələn, bizim tanımadığımız qazilərimiz var idi. Onlardan da biz maraqlanmışıq. Deməli, ora gedən qazilərimizin cəmi, deməli, 2 nəfərə ya 3 nəfərə 50-lik təyin elədilər həmən günü. Əgər mən də bir sual verirəm, əgər 50-lik təyinatı yox idisə, niyə həmən günü? Aksiya olan günüdür. Bəli, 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 bəli. Bəli. Onun günü və onun sabahı deməli 3 nəfər qazimizə 50 təyinatı aparıldı. Və yerdə qalan bəli təyin edildi 3 nəfərə. Və köhnə adətlərinə yenə başladı. Yerdə qalan o 15-20 nəfər qaziyə nə zəhk etmədi, nə maraqlan olmadı. Ümumiyyətcə maraqlan olmadı ki, o yerdə qalan. Onlar həmişə belə bir görüntü yaradır ki, 3 nəfərə kömək eləyək, elədik, onunla hər yerdə paylaşdıq, yerdə qalan bütün qazilərin problemi həllini tapdı. Əməsinin elə deyil. Ora gedən qazilərin, və ümumiyyətcə də gedə bilməyən və yaxud da müraciət edən qazilərin böyük bir əksəriyyətin problemi bu gündə davam edir və onlar o problemlər içərisində boğulurlar. Bu hadisədən sonra biz gözlədik ki, bu təbii ki, bu hadisəni yaradan tərəf Sosial Müdafiə Naziridir. Biz gözlədik ki, narazı olan şəxsləri və yaxud da ki, məni digər şəxsləri, çünki mən bu qədər fəaliyyət göstərmişlər görmüşəm bu qardaşlardan bir yerdə, bizi çağırarlar və normal şəkildə nazir müavini, müavinləri və biz necə deyərlər, tələb elədiyimiz şəxslər düşüb bizə bir normal bir deməli, münasibət göstərirlər və qarşılıqlı olaraq bu məsələləri müzakirə edib problemlərin həllinə çalışaq. Xeyr, əsla elə şey olmadı. Sosial Müdafiə Nazirliyi deməli rəhbər şəxsləri Sosial Müdafiə Nazirinin nəzdində işləyən, bizim siyahı var, biz deməli 4 nəfər siyahı tərtib eləmişik, Sosial Müdafiə Nazirinin nəzdində işləyən qazilər var. Onları və təəssüflərlə deyirəm ki, xüsusi təyinatlı qüvvələrin mənsublarını, deməli ordunun, deməli döyünən ürəyinin olan igidləri ora çağırıblar və orada gələ bir mənzərə yaradıblar ki, bu həmən narazı olan qazilərdir və onları biz qarşıladıq, problemlərini dinlədik. Tamamilə absurddur, tamamilə yalandır. Sosial Müdafiə Naziri öz-özünü ifşa elədi. İnsanlar, bütün cəmiyyət onların kim olduqlarını bir daha bəyan elədilər. Özləri də özlərini bir daha kim olduqlarını göstərdi xalqa ki. Orada narazı olan qazilərin heç biri yox idi. Ümumiyyətcə, o qazilərlə bizim yaxından uzaqdan heç bir əlaqəmiz yoxdur. Biz bir neçəsindən əlaqə saxladıq, danışdıq. Deməli,
Bir neçəsi dedi ki, açıq etiraf elədi və xahiş elədi ki, bizim bu mənim səsimi efirə verməyin, heç ara bir ver, paylaşmayın. Biz ona məcburu sarıflar. Biz də gəlmiş yoru məcburən. Hansı ki, onu da söz deyənlərin əksəriyyəti, deməli, Sosial Müdafiə Nazirliyinin nəzdində işləyən, deməli, burada bizim səhv eləmirəmsə, əsirdə olan Əhməzada mobil qardaşımız, o da akademiyada işləyir. O da. Ümumiyyət sonra çağırılan qazilərin əksəriyyəti, deməli, məcbur çağırılıb bura. O məcbur çağırılan qazilər də əlavə olaraq özlərinə digər qazi qardaşlarını da çağırıblar. Və dünən mən də yazı yazdım, müraciət elədim bütün qazilərimizə ki, biz qarşılaşmaya getməyəcəyik. Kim gedəcəksə, deməli, burada marağı var, maddi marağı var ki, birbaşa qarşılaşmaya getsin. Qarşıdurma yaradılan tərəf də hər ikisi qardaşlardır. Hər ikisi döyüşən qəhrəmanlardır. Yaradan tərəf isə Sosial Müdafiə Nazirliyidir və marağı var. Biz o qardaşlarla danışacağıq, inşallah görüşəcəyik. Bu məsələ həllini tapacaq. Sosial Müdafiə Naziri onları, mən dünənləri, mən onlardan danışanda dedilər ki, onları bizim kimi onları da aldadıblar ki, siz bu məsələdə deməli, necə deyirlər, narazı tərəfdən bizim aramızda münasibət yaradın. Problemləri həll edək. Bu ağ yalandır. Əgər problemi həll eləmək istəyirsə, siyahını mən təqdim etmişim onlara. Siyah onların qarşısındadır. Narazı olan qazilər göz qabağındadır. Və dünənlər mən o qardaşlara da bildirdim ki, onlar məni kimi sizi qardaşlarla üz-üzə qoyacaq. Sabah o qardaşlar sizdən yaxınıza yapışacaq ki, problemi niyə həll tapmadı? Həmən olayın baş verən gündən bu günə qədər Sosial Müdafiə Nazirliyi dövlətin deməli televiziya kanallarından dövlətin deməli balansında olan dövlətin nəzdində olan televiziya kanallarından var gücü ilə mənə qarşı qarayaqma kampaniyası aparılır. Yəqin ki, baxmışsınız Real TV, AS TV dəqiqalarla, hətta bir deyirlər ki, yarım saatlərlə mənim haqqımda canlı yayınlar edirlər. Mənim haqqımda danışırlar ki, Vəli Vazif Fəxrəddin oğlu ikinci qrup Sosial Müdafiə Nazirliyinə ikinci qrup verilib. Verilməyib. Birincisi mən açıqlayım, almışam mən o qrupu. Çünki mənə üçüncü qrup təyin edilmişdi. Bir göz yox, bir göz zədəli. Mən buradan, bax bu vəziyyətdə mən bu yazını oxuya bilmirəm. Mən yaxınlaşdırıb oxumalıyam. Gözümdə 8%, 6% görmə var. Bunu mən haqqımı almışam. İkincisi deyirlər ki, mən deməli sığorta şirkət tərəfindən Azərbaycan sığorta 6600 manat kompensasiya almışam. Bu kompensasiya mənim kampulumdur. Bu mənim kampulumdur. Bunu dövlət verir mənə. Bu ölkədə Vəli Faciya verir. Siz digərlərinə verməmiz ki, hamıya verilib də bu kampulu. İndi digər məsələlərlə bağlı problemlər yaranıb, yenə sığortanı diyandırıblar. Sonra deyirlər ki, Vəli Faciya deməli prezident təqaüdü verilir. Bu ölkədə bir dənə Vəli Faciya prezident təqaüdü verilmir ki, yaralanmış, əlil olmuş şəxslərin və yaxud da ki, veteranların şəhid alanə prezident təqaüdü. Yəni, və yaxud da ki, incəsənət adamlar deyək, digər bir ictimai xadimlərə deyək, prezident təqaüdləri verilir. Onun da ki, yəni, prezidentimizin verdiyi təqaüddür. Və deyirlər ki, mənim qardaşım deməli, cinayət törədib. Birincisi, bütün Azərbaycan xalqı da bu danışanları qınadılar, daşqalaq elədilər. Bütün qeyrətli insanlar, o cümlədən də bizim paşamız, şəhidimiz, milli qəhrəman Polad Həşimovun anası Səmiyyə anamız bizim müdafiə elədi. Bütün Azərbaycan qeyrətli xanımları, kişiləri.